Yevlaxda öldürülən şəxs 5-ci sinif şagirdinə hədiyyələr verib, daha sonra isə onu hədələyirmiş. Bu fikirləri Unikala 32 yaşlı Əhməd Nəsibovu qətlə yetirən Yevlax rayon sakini Salih Əliyevin bacısı Günlar Məmmədova deyib. O bildirib ki, hər şey Əhməd Nəsibovun uşağa papaq hədiyyə etməsindən sonra başlayıb. Uşağın nənəsi həmin şəxsin yaşadığı ünvana gedərək Əhməd və anası ilə görüşüb, onların nəvəsindən uzaq durmalarını tələb edib. Buna baxmayaraq Əhməd Nəsibov yenidən uşağın qarşısını kəsərək ona cipsi verib və kəmər də hədiyyə edəcəyini deyib. Ailə Əhməd Nəsibovdan polisə şikayət edib. Bu dəfə Əhməd yenidən uşağın qarşısını kəsərək ona pul verib. Ardınca boğazına bıçaq diriyərək bu barədə evdə heç kimə məlumat verməməsini deyib və onu hədələyib. Uşağın atası Əhmədlə görüşüb və bu hərəkətlərinə son qoymasını tələb edib. Uşağın dayısı Salih Əliyev isə hadisədən xəbər tutan kimi Əhməd Nəsibovu taparaq onu odlu silahla qətlə yetirib. Məlumat üçün qeyd edək ki, Salih Əliyev Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin əməkdaşıdır.